Azərbaycana ilk dəfə 2015-ci ildə səfər etdiyini deyən tanınmış jurnalist Ermənistanla sərhəddə və qoşunların təmas xəttində yerləşən yaşayış məntəqələrinə Bərdə, Tərtər, Ağdam, Füzuliyə baş çəkdiyini söyləyir. Hələ o zaman ermənilərin işğal etdikləri Azərbaycan ərazilərində törətdikləri dağıntılar və vəhşiliklərin şahidi olmuşdum. Elə o vaxt Qarabağ münaqişəsi, orada baş verənlər barədə dünyaya obyektiv məlumat vermək üçün məndə kitab yazmaq həvəsi yarandı. Mən sonraki illərdə də Azərbaycana bir neçə dəfə qısa səfər etmişəm. Hətta işimlə əlaqədar bir neçə ay Azərbaycanda yaşamışam. Həmin müddətdə yazacağım kitab üçün qeydlər götürürdüm. Azərbaycan haqqında geniş müşahidələr aparırdım. Həm söhbətim Tovuzdan Qarabağa adlı kitabında 20 yanvar hadisələrinə, ötən əsrin 90-cı illərində Azərbaycanın 20% ərazisinin işğalına, Xocalı soyqırımına, Azərbaycanın keçdiyi inkişaf yoluna, 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin dinç sakinləri hədəfə almasına da toxunduğunu deyir. On 12 July, when there was this Tovuz incident happened. Ötən ilin iyulunda Ermənistan silahlı qüvvələrinin Azərbaycanın Tovuz rayonuna hücumu baş verəndə bəlkə də çox adam bunun çox təhlükəli olduğunun fərqində deyildi. Bu hücum Dağlıq Qarabağ münaqişəsindəki vəziyyəti dəyişdi. Məhz Tovuz hadisələrindən sonra Ermənistan və Azərbaycan arasında münaqişə barədə kitab yazmağın vaxtı gəldiyini düşündüm. Fikirləşdim ki, dünyaya bu münaqişənin, Qarabağda baş verənlərin təhlilini təqdim etmək lazımdır. Azərbaycanın 44 günlük vətən müharibəsində dair faktlar, habelə sülhün əldə olunması üçün göstərilən səylərə, Azərbaycan, Rusiya və Ermənistan liderlərinin noyabrın 10-da imzaladıqları üç tərəfli bəyanata dair məqamlar kitabda əksini tapıb. Müharibədən sonra Azərbaycan Prezidenti İlham Əliyev azad olunmuş ərazilərə tez-tez baş çəkir. Ən son Azərbaycan Prezidenti Şuşada olub və Novruz bayramını orada qeyd edib. Bu əslində Qarabağ münaqişəsini həll edən Azərbaycanın artıq regionun çox güclü dövlətinə çevrilməsinə dair dünyaya bir mesajdır. Prezident İlham Əliyev bununla o torpaqların Azərbaycana məxsus olduğunu, Qarabağla bağlı hər şeyi Azərbaycanın öz əlində cəmlədiyini bütün beynəlxalq ictimaiyyətə, regionda marağı olan ölkələrə açıq şəkildə nümayiş etdirir. Azərbaycan will stand on these situation after the peace agreements and all this process that's going on. Müəllif həmçinin kitabda Azərbaycan xalqının mədəni irsindən, Bakının memarlıq incilərindən, ölkəmizin sahib olduğu iqtisadi və tranzit potensialından da bəhs edib. And I included some previous parts about the culture of the Azerbaijan. Bu kitaba münaqişə ilə yanaşı Azərbaycanın mədəniyyətindən, Azərbaycan xalqının sahib olduğu mənəvi dəyərlərdən, müxtəlif millətlər və dinlər arasında olan harmoniyadan bəhs edən bölmələr var. Bunlar öyrənilməli, qiymətləndirilməli və tanıtdırılmalı məqamlardır. Azərbaycan dinlər arası və mədəniyyətlər arası harmoniyanı təşviq edən cəmiyyətə sahib ölkədir. Interfaith religious harmony and intercultural society. Əsasən beynəlxalq auditoriya üçün nəzərdə tutulan kitabın gələcəkdə Azərbaycan və rus dillərində nəşri də planlaşdırılıb. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin.